Martın 4-də saat 12-radələrində paytaxtın Xətai rayonu ərazisində yerləşən Bravo hipermarketində baş vermiş silahlı insidentlə bağlı 4 nəfər şübhəli şəxs kimi müəyyən edilib. İctimai televiziya xəbər verir ki, bu barədə Baş Prokurorluq və Daxili İşlər Nazirliyinin birgə məlumatında qeyd edilib. Bildirilib ki, Prokurorluq və Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən keçirilən tədbirlər nəticəsində qabaqçadan əlvir olan Ruhlan İsmayilov və Səbuhi Qurbanovun bir qrup şəxs halında cinayət törətmələrinə əsaslı şübhələr müəyyən edilib. İstintaq əməliyyat tədbirlərinin nəticəsində şübhəli şəxs qismində saxlanılan Dəyanət Qudratov, Azər Məmmədov və Səvhui Qurbanova cinayət məcəlləsinin müvafiq maddələri ilə ittiham elan edildikdən sonra barələrində məhkəmənin qərarı əsasında həbs qətimkan tədbiri seçilib. Həmin gün saat 21-ci saat radələrində yaxalanması istiqamətində keçirilən əməliyyat tədbirləri zamanı Ruhlan İsmayilov polis əməkdaşlarına qarşı silahlı müqavimət göstərdiyi üçün zərərçəlləşdirilib. Cinayət işi üzrə istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir.